Bu ölkədə 13 saatlıq iş günü qanuniləşdi. Yunanistan parlamentində qəbul edilən yeni əmək qanunu ölkədə narazılıq doğurub. Qanun özəl sektorda bəzi hallarda işçilərin gündə 13 saata qədər işləməsinə icazə verir. Gözaltı Qafqaz İnfoya istinadən xəbər verir ki, qanun layihəsi parlamentdə sağçı partiyaların dəstəyi ilə qəbul olunub. Solçu partiyalar isə qərarı kəskin tənqid ediblər. Əsas müxalifət partiyası Siriza bu qanunu orta əsrlərə qayıdış adlandırıb. Partiya nümayəndələri bildirib ki, bu addım işçi hüquqlarının açıq şəkildə pozulmasıdır. Yeni qaydaya görə 2 və daha çox əməkdaşı olan iş yerləri bəzi günlərdə əlavə ödənişlə 13 saatlıq iş rejimi tətbiq edə biləcəklər. Halbuki hazırda Yunanistanda rəsmi iş günü 8 saatdır. Xüsusi hallarda bu müddət 11 saata qədər uzadıla bilər. Digər müxalif partiya PASOK isə daha sərt reaksiya verərək belə deyib: 13 saatlıq iş rejimi təsadüf deyil, bu işçilərin hüquqlarını zəiflədən zəncirin növbəti halqasıdır. Gündəlik hadisələrdən xəbərdar olmaq üçün bizi izləyin. Söz altında yox, göz altıda qalın.